Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Deməli, çəkmişkən dedik ki, elə B variantını da çəkək, xahişləri nəzərə alaraq. Amma D variantının videosunu çəkməyə ehtiyac yoxdur. Deməli, D variantını yoxlamaq üçün A variantını, bir də C variantının suallarına baxaraq, videosuna baxaraq yoxlaya bilərsiniz. A variantından da bir dənə mətni çıxarıb D variantına salıblar, bir də C variantından bir mətni çıxarıb D variantına salıblar. Yəni A, C-yə baxsaz, yəni D-ni rahatlıqla yoxlaya bilərsiniz. B variantında da işimiz nisbətən rahatdır. Çünki B variantında da Leylanın diriliyi mətnini salıblar. Bu da C variantında var, izahını vermişik. C variantına baxaraq bunu rahatlıqla yoxlaya bilərsiniz. Burada yenə stoldur, rahatdır, palto, nar. Bunu da yəqin ki yazarsınız. Deməli, keçək biz, baxaq informativ mətnə. İnformativ mətn B variantındakı mətn heç bir variantda yoxdur. Canlıların dili. Canlılar necə ünsiyyət saxlayır, ünsiyyət qurur, onunla bağlıdır. Arıların termit qarışqalarının, bir də delfinlərin ünsiyyəti ilə bağlı və onlardan bağlı ümumi məlumatlar verilib. Deməli, mətni oxuyandan sonra rahatlıqla bunları yazmaq mümkündür. Deməli, 17-də nə deyir? Arılarda vızıltı səsi nəyin hesabına yaranır? Nəfəs dəlişlərindən üfürməyin yanlışdır. Pəncələrinin qanatlarına sürtmək yanlışdır. Qanatlarının sürətli hərəkəti. Doğru cavab C-dir. D-də yanlış cavabdır. Arıların rəqs dili nəyi bildirir? Deməli, təhlükənin yaxınlaşması yanlışdır. Qidanın yeridir, doğru. Havanın temperaturunu yanlış. Yeni ana arının doğulmasını yanlış. 19. Təhlükə bitdikdə arılar koloniya üzvlərini necə sakitləşdirirlər? Deməli, təhlükə anında sürətli qanad çalırlar. Təhlükə sovuşandan sonra dalğavari vızıltı ilə sakitləşdirirlər. Digər variantlar səhvdir. Arı koloniyasında ana arının vəzifəsi nədir? Ana arının vəzifəsi nəsil artırmaqdır. İşçi arıların nektar toplamaq, pətəyi qorumaq, bu kimi vəzifələri var. Yuva tikmək. Yəni, əsas ana arının vəzifəsi nədir? Nəsil artırmaq. Hansı bölgə həm arılara, həm də termitlərə aiddir? Hansı bölgü? Deməli, işçi və ata arı, yox, heç birinə aiddir. Ana və keşikçi arı, xeyr, ortaq deyil. Ana və işçi arı, bəli, hər ikisində ana və işçi arı var. Termitlərdə əlavə əsgər arı da var idi, səhv eləmirəmsə. Belə bir anlayışda var idi. Doğru cavab burada C-dir. Mətnə əsasən haqqında danışılan canlıların ortaq xüsusiyyəti. Deməli, mətndə həm delfinlərdən danışıldı, həm arılardan, həm də termit qarışqalarından. Deməli, bunlar üçün ortaq olan nədir? Səs vasitəsilə xəbər ötürmək, xeyr, bu yanlışdır. Termitlər səslə ötürmür. Deməli, qoxudur termitlərdə, bir də toxunma. Rəqs edərək məlumat vermək üçündə də deyil, hündür yuva qurmaq üçündə də deyil, ancaq termit qarışqalarına aiddir. Birlikdə yaşamaq, bəli, doğru cavab. Mətnə əsasən doğru fikirləri seçin. Termitlər qarışqalarla qohumdur. Xeyr, onlar tarakanlarla qohumdur. Bu səhvdir. Arılar pəncələri ilə eşidirlər. Doğru. Arılar yalnız uçarkən vızıldayır. Yanlış. Yerdə olarkən də vızıldaya bilirlər. Delfinlər yardımsevər heyvandır. Doğru. Bir-birlərinə yardım edirlər. 2-4 doğru. Aşağıdakılardan hansı delfinlərin ünsiyyət vasitələridir? Fit səsi çıxarırlar, düzdür, cırıltılı səs çıxarırlar, bir də bədən hərəkətləri ilə, bədən dili ilə fikirlərini çatdırırlar. 1, 4, 5 doğru. Hansı sualın cavabı mətndə tapmaq mümkündür? Bəli, mümkündür. Bax, belə bir sual veribdir. Ötən il 6-cı siniflərə düşmüşdü ki, hansı sualın cavabı yoxdur. Burada da hansı sualın cavabını tapmaq mümkündür deyir. Arılar niyə sancır? Bunun cavabını verməyiblər. Mətndə yoxdur. Deməli, biz özümüzdən deyə bilmərik də. Cavabını biliriksə, deyək ki, bunun cavabı var, yox. Mətndə olmalı cavab. Termitlər yuvanı hansı materialdan tikir? Mətndə bunu yazmayıblar. Delfin sürüsündə neçə delfin olur? Bəli, bax, bunun cavabı var. Yəni, sualı oxuyandan sonra, əgər konkret bilmirsinizsə ki, doğru olduğunu, tez qayıdırsınız mətnə baxırsınız. Delfinlər sürü şəklində yaşayırlar. Hər sürüdə 20-30 fərd olur. Bax, bunun konkret burada cavabı var. Ona görə də mətni işləyəndə həmişə belə eləyin. Suala baxın. Dəqiq bilmirsinizsə, qayıdın mətnə baxın, cavablandırın. Ki, səhv olmasın.
Mətn əsasən bunlardan hansı canlıların ünsiyyət vasitəsi deyil? Deyil. Səs vasitəsilə canlılar ünsiyyət eləyir. Bəli, bu doğrudur. Toxunma ilə, bəli, termitlərdir. Qoxu ilə, toxunma ilə termitlər ünsiyyət eləyir. Mimika yalnız insanlara məxsusdur, insanlara xasdır. Ona görə cavab B olmalıdır. Yəni bu canlıların ünsiyyət vasitəsi deyil mimika. Mətndə söhbət gedən. Hansı fikir mətnin əsas ideyasını daha yaxşı göstərir? Canlıların həyat tərzini biləndə onlarla asan ünsiyyət qurmaq olur. Xeyr. Biz arılarla ünsiyyət qura bilmirik, onların həyat tərzini bilsək də. Bütün canlıların ünsiyyət vasitələri eynidir. Xeyr. Arılarda, delfinlərdə, termitlərdə görülüb bir-birindən fərqlidir. Ünsiyyət canlıların birgə yaşayış üçün vacib şərtdir. Bəli, onlar ünsiyyət eləməsələr koloniya şəklində, yaxud da sürü şəklində yaşaya bilməzlər. Yalnız iri heyvanlar deyil, həşəratlar da ünsiyyət qura bilirlər. Bu doğru fikirdir. Amma mətnin ideyasını təşkil eləmir. Mətn haqqında hansı fikir doğrudur? Mətn heyvanların keçirdiyi həyəcanı nağıl dili ilə danışır. Xeyr, burada nağıl yoxdur. Mətndə terminlərdən çox istifadə edildiyi üçün anlamaq olmur. Yanlış. Mətn canlıların görünüşünü təsvir etmək məqsədi daşıyır. Yanlış. Mətn məlumat xarakterlidir və nümunələrlə fikri aydınlaşdırır. Doğru. Müəllif mətnin sonunda beləliklə sözü ilə başlayan abzası nə məqsədlə verib? Baxaq abzasa. Beləliklə canlıların ünsiyyət bacarığı onların kollektiv həyatının əsasını təşkil edir. Məhz ünsiyyət sayəsində onlar bir yerdə nizamlı və təhlükəsiz şəkildə fəaliyyət göstərir. Deməli, fikirlərini ümumiləşdirmək üçün. Bəli, o ifadəni, o abzası ona görə verib ki, fikirlərini ümumiləşdirsin. Nə məqsədlə verib? Mətndəki əsas fikri ümumiləşdirmək. Cavab A. Yeni bir canlı növ haqqında məlumat vermir orada. Oxucunun diqqətini və marağını cəlb etmək. Bunu əvvəldə eləmək lazımdır. Heyvanlar haqqında daha çox fakt sadalamaq. Orada da fakt sadalanmadır. Mətndə hansı heyvanların ünsiyyət vasitələri haqqında danışılır? Ən az ikisini qeyd edin. Şagird üçünü də yazıb. Arılar, termitlər, delfinlər. Üçü də doğrudur. Deməli, video əgər faydalı oldusa, videonu bəyənin, paylaşın və kanala abunə olmağı unutmayın. Hər kəsə imtahanda uğurlar.